Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində Hədəf Analitik İnformasiya proqramına baxırsınız. Əslində biz gedən prosesləri təhlil edərkən nə görürük? Biz görürük ki, Ermənistan deyilən ölkə sülh prosesindən yayınmaq üçün əlindən gələn hər şey edir və bunun üçün Azərbaycana qarşı de facto böhtan atmaqdan belə çəkinmir. Belə olmasaydı, Haqada Azərbaycana qarşı qaldırılan iddia, öz də irqi ayrı-seçkilik məsələsindəki iddianın mənası, izahı nə ilə göstərilə bilərdi? Məhz bu mənada Ermənistan yenə riyakarcasına bu addımları ataraq, faktiki olaraq Azərbaycan ərazilərində 30 il ərzində həyata keçirdiyi məhz o irqçi siyasətinin, Azərbaycanlara nifrət siyasətinin, necə deyərlər, nəticələrini örtbasdır etmək üçün bu türlü addımlar atmazdı. Əlbəttə, Azərbaycan da Ermənistana qarşı eyni motivli, haqlı olaraq özü də iddialar irəli sürüb, çünki faktlar ortalıqdadır. Ermənistan dövlətinin siyasətinin mahiyyətində faşizm dayanır. Bugün proqramımızda biz bu məsələni müzakirə edəcəyik. Həmçinin biz bilirik ki, hazırda dünya faktiki olaraq qan çanağını xatırladır. Böyük güclər öz aralarında apardıqları geosiyasi oyunlar, mübarizələr, pərdə arxası danışıqlar, razılaşmalar və s. kontekstində elə oyunlar həyata keçirirlər ki, faktiki olaraq bölgələrdə dünyanın ayrı-ayrı bucaqlarında münaqişə ocaqlarının yenidən alovlanmasına gətirib çıxara bilər bu bütün bu məsələlər. Bunun Azərbaycan üçün, bölgəmiz üçün, Qafqazlar üçün təhlükələri nədən ibarətdir və bizim qarşımızda duran vəzifələr, bir millət olaraq, dövlət olaraq qarşımızda duran vəzifələr hazır ki, geosiyasi reallıqlar, gərginliklər şəraitində nədən ibarət olmalıdır. Bütün bu məsələləri biz yerli və beynəlxalq ekspertlərin iştirakı ilə əlbəttə ki, müzakirə edəcəyik. Beləliklə, hədəfin qonaqları. Fuad Çırağov, Cənubi Qafqaz Tədqiqatları Mərkəzinin direktor müavini, xoş gəlib proqramımıza. Xoş gününüz olsun. Fadan, razısınız da əvvəldə qeyd etdiklərimlə. Təbii. Niyə razısınız, soruşacağım sizdən proqramın gedişində. Həmçinin Aydın Quliyev siyasi şəxsi, yəqin o da bizim etiraz etməz fikirlərimizi Aydın müəllim. Həmçinin Üzeyir Şəfiyev siyasi şərhçimiz, siz də salmayırıq. Xoş gəlmişsiniz, Aydın müəllim. Siz də hər biriniz proqramımıza xoş gəlmişsiniz. Fransadan da qonağımız var, Jean-Michel Brun. Monsieur Brun, bonjour. Cənab Brun, salamlar olsun. Xoş gəlmişsiniz verilişimizə. Salam, salam. Alors, j'aurai beaucoup de questions à vous. Sizə veriləcək çox sualım olacaq. Qonaqlarımız da, düşünürəm ki, etiraz etməzlər də, xaricdən də belə bağlantılar olur. Onların da ədalətli şəkildə fikirlərini biz öyrənirik, Fuad müəllim. Şəxəmi pasiyantı, jox elə kestiyon. Xaric edin, biraz gözləyin, sizə suallarımı verəcəm. Problem yox. Fuad müəllim, sizinlə başlayaq. Əslində, proqramın girişində qeyd etdik. Siz kimə qarşı bu iddiaları qaldırırsınız? Özdə irqi ayrı seçkilik mövzusunda. Yəni, mən çox danışmaq istəmirəm, sözü sizə verirəm. Ölkəmiz həmin məhkəmədə bu gündə Xaricilər Nazirinin müavini açıqladı Elnur müəllim. Həmin məhkəmədə bütün bunları, bu iddiaları, boş iddiaları çürütmüş oldu. Necə çürütdük bunları? Bir də sizin dilinizdən işləyək. Əvvəla onu qeyd eləyək ki, Ermənistan nəyə görə bu iddiaları qaldırır? Bu sualın cavabı Paşinyanın bu günlərdə parlamentdə çıxışı zamanı öz dilindən öz etirafı var idi. Orada bir vacib məqamı göstərdi ki, 2021-ci ildə onlar yenidən parlament seçkilərinə gedəndə, bu yeni hökumət qurulanda üzərlərinə Qarabağ məsələsinin, Qarabağın Azərbaycandan xilas olma naminə ayrılması öhdəliyinə, ona nail olmağı öhdəlik üzərlərinə götürürlər. Buna ingilis dilində remedial secession deyilir. Beynəlxalq hüquqla, hüquqla maraqlananlar bunu bilirlər. Bunu əsaslandırmaq və orada bir vacib bir məqam qeyd elədi ki, 2021-ci ildən sonra onların bu hökumətin bütün fəaliyyəti bu plan çərçivəsində olub. İkinci məqam, bunu onlara beynəlxalq ictimaiyyət tövsiyə eləyib. Beynəlxalq ictimaiyyət geniş anlamında. Beynəlxalq onun, Paşinyanın anladığı beynəlxalq ictimaiyyət nədir? Bizim ölkə başçısının beynəlxalq ictimaiyyətlə bağlı mövqeyi isə nədir? Bunu detallarına getməyək.
Yo, gəlin gedək Fuad müəllim. Necə detallarına getmək? Bu Ermənistan deyilən riyakar ölkə, onlar beynəlxalq ictimaiyyət deyir ki, mən beynəlxalq ictimaiyyət. Sənə ki, hansı beynəlxalq ictimaiyyət? Onlar beynəlxalq ictimaiyyət deyəndə ancaq özlərinin havadarları, himayədarları olan qərb ölkələridir. Fransa, Amerikadakı erməni lobbisinə yaxın dairələr, Avropa İttifaqı daxilindəki qüvvələr, Josep Borrell və digərləri. Yəni, bunu sadalamaq olar. Bunların hamısını biz bu dövrdə yaşayırız. Elə əsas məsələnin mahiyyətdə Fuad müəllim budur. Sadaladığınız şəxslər, həmçinin o qurumlar və qurumların daxilindəki marginal lobbi dairələri və ondan nəməlananlar nə üçün bunu edirlər? Çünki bu, necə deyələr, açıq-açıqar ağa-qara deməkdir. Azərbaycanı bu tür ikamlar etmək. Məhkəmə işləri bunların bir planının, yəni xilas olma naminə ayrılmanın planın bir hissəsidir. Baxın, hətta Paşinyanın riyakarcasına Qarabağa Azərbaycan ərazisi kimi tanıması belə özünün etirafıdır. Parlamentdə bu günlərdə çıxış edir. Bu planın bir hissəsidir. Yəni, adam öz Paşinyan dilinlə nə deyir ki, birinci, Qarabağ Azərbaycan ərazisində tanımaq lazımdır ki, ondan sonra biz sübut eləyək ki, dırnaq içərisində Qarabağdakı ermənilər Azərbaycanın tərkibində yaşaya bilməzlər, ona görə xilas olma naminə ayrılmaq lazımdır. Və bu məhkəmə bir tərəfdən tanıyırlar, digər tərəfdən Azərbaycana qarşı qara yaxma kampaniyası gedir. Bu qara yaxma kampaniyasının içərisində isə məhkəmə işləri ən əsas sütun məsələdir. Və yəni, Azərbaycanın keçən il, iyun ayında, ATƏT-də xaricdən nazirin çıxışı zamanı 4 dənə tələb qoymuşdu ki, biz sizə necə inana bilərik ki, siz sülh danışıqlarında səmimisiniz və buna sadiqsiniz. Bunlardan birincisi, beynəlxalq Azərbaycana qarşı qara yaxma kampaniyasından əl çəkmək lazımdır. Və bunun da içərisində ən mühümü məhkəmə işlərindən əl çəkmək lazımdır. Görün, neyin ilə? Qarabağı Azərbaycan ərazisində... Bu hilə nədir? Hiləni, açıqlayın nədir? Çünki burada məsələnin, qaldırılan məsələnin adına baxın. İrqi ayrı seçimlik məsələsi. Bu, xilas olma naminə... Koçaryandan qalmış miras deyilmi? Bunlar genetik olaraq bu iki xalq bir yerdə yaşaya bilməzlər. Onu öz basır eləmək deyilmi? Yəni, bizim üstümüzə böhtan deyilmi bu? Bütün bunları... Bu, həm onun ört basır edilməsidir, həm də işğal faktının üstündən xətt çəkməkdir, işğal faktını unutdurmaqdır. Paşinyan deyəndə ki, bizə beynəlxalq ictimaiyyət tövsiyə eləyib ki, əvvəlcə Qarabağ Azərbaycan ərazisi kimi tanıyın və bundan sonra, yəni işğal faktını unutduraq, bunun üstündən xətt çəkək, işğalın Azərbaycana vurduğu ziyanı unutduraq, güya ki, burada işğal faktı olmuyor, güya ki, burada xalqların öz müqəddəratını təyin etmə məsələsi olub. Və bu kontekstdən, liberal kontekstdən, insan hüquqları kontekstindən, xalqların öz müqəddəratını təyin etmə kontekstindən bu məsələyə yanaşmadı. Biz bütün bu məhkəmə işləri, onların bütün fəaliyyətləri onu göstərir ki, hətta Qarabağı, bir çoxları bunu bizə gəlib Ermənistanın böyük güzəşti kimi, bunu böyük bir lütfü kimi bizə təqdim edirlər ki, Paşinyan Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanır. Abalan, bu biz uşaq deyilik. Biz bilirik ki, bu hansı məqsədlə edilib və bu məhkəmə işləri onun sübutudur. Bariz sübutudur. Mən düşünürəm ki, siz də və qonaqlarımız da etiraz etməzsiniz ki, biz etməsiniz ki, biz xaricdən fikir alaq bu məsələ ilə bağlı. Monsieur Brun. Cənab Brun. Oui. Monsieur Brun, vous savez aujourd'hui qu'est-ce qui se passe? Bilirsiniz nə baş verib Haqada? La Haqa. Alors, l'Arménie, vous savez, a mené, a levé un processus de cour contre l'Azerbaycan. On regarde bien le nom de ce dossier. Bu dosyenin bu işin adına bakmak lazımdır. İlkçi ayrı seçkilik adıdır. Ne demek olar buna? Sadece tebessüm yaranır bende bu adı görünce.
dossier contre l'Azerbaïdjan. Pourquoi vous le savez très bien parce que c'est l'idéologie de l'État arménien contre l'Azerbaïdjan pendant des centaines. Illerle, yüzyıllarla belli apardığı ideologiyanın neticesidir. Ermenistan kilisel rehberliğinin Azerbaycan'a karşı apardığı bir prosestir bu ve sonra da devletin Ermeni devletini Azerbaycan arazilerinde yarattıktan sonra bu siyaseti Azerbaycan'a karşı aparmaya devam edildiler. Böyle halde bilmek isterdik Ermeni devletinin məqsədi nedir? Niye bu cür məhkəmə işlerine Azerbaycan'a karşı başlayır bunları? Bizim insanlara, Azerbaycan halkına bunu izah edə bilərsiniz mi? Buyurun, söz sizindir. Birincisi, bu məhkəmə prosesi Beynəlxalq Ədalət Məhkəməsində yeni bir iş deyil. Bilirsiniz, Nikol Paşinyan biraz narahat olmalıdır bu məsələni görüncə. Çünki onun istediyordur ki, işler düzelsin. Çünkü çok yaxşı bilir ki, kimler haklıdır, kimler haksızdır. Ve yakında da demişti ki, eğer ermeniler, o ermeniler ki, Xan kəndindeki ermeniler gidiblerse, ve bu getme sebepleri de Qarabağdaki bu milliyetçilerin karşı durması yüzünden idi. Ona göre çıkıp gidiyorlar buradan. Burada etnik temizleme baş vermeyi ve sefte Ermeni separatçılarının yüzünden bütün bunlar olup. Ama bilirsen niye bunu edir? Bunu edir. Devam edin, xahiş edin. Çünkü bu proses artık qədim bir prosesdir. Çoxdan başlayıb ve məncə eyni zamanda milliyetçi bir qurum qanadı var, ifrat milliyetçiler var ve eyni zamanda Avropa ülkeleri var. Bəzi Avropa ülkeleri ki Ermənistana dəstək verir. Niyə? Onun hakkında dəfələrlə biz danışmışıq. Bu da İslamofobiya var, Türkçülüğe karşı prosesler var. Yani bu Qərb ölkələrində bu cür abu hava var, dediğim bu abu hava var ve Qərb ölkələrində de sous la direction, sous l'inspiration des États-Unis, Amerika Birleşmiş Ştatlarının ilhamlandırdığı bəzi dövlətlər burada Qafqaz regionunda bir avantpost yaratmaq istəyirlər. Xristiyan Ermənistan adlı bir dövlət sayəsində bunu yaratmaq istəyirlər bu forpostu. Bəlkə də bu geosiyasi, daxili siyasət və s. sözlərində bunu yaratır. Amma cənab Brüer, gəlin belə deyək də. Biraz gülürük bu meseleye bakanda. Çünkü görmürler mi, başa düşmürler ki bunun, bundan sonra Azerbaycan da mahkemeye müracaat edecek ve mahkeme prosesini başlayacak. Ermenistan'a karşı bunu diyor. Çünkü evveller bu ediyor. Tabii ki, tabii ki. Herkes reallığı görmelidir. Tabii ki, tabii ki. 87. yılından beri bu. Çünkü Azerbaycanlar tarihe baktıkta bu işgal edilmiş, 30 yıl müddet işgal edilmiş erazilere baktıkta neticeleri görecekler. Bu göze girir axı bu. Çünkü onlar ne diyecekler sonra? Milliyetçiler kimdi, faşistler kimdi, insanlar? Asıl faşistlerden ben aşırım. Millet bunu görecek. Çünkü biz bunu faktlarla göstereceğiz onlara. Tabii ki 1987 yıldan beri 1 milyona çok Azerbaycanlı dergin düşübe torpaqlarından 350 min Azerbaycanlı Ermenistan'dan çıxarılıb. Çünkü halbuki onlar orada doğulmuşlar. Ermeni dilini belə danışırdılar. Azerbaycan'dan başka, öz evlerinden, atababuyurlarından yani düşmüşler. Yani cem götürsek 1 milyondan çok Azerbaycanlı didergin düşübe sorpaqlarından. Tabii ki bunu buna nəzər yetirdiğimizde tereziye koyuq da terezin hansı gözü ağır gelecek, biz bunu görecek. Bütün bu insanlar qovulub, bunu ermeniler edib, ya Ermənistandan olsun, ya da Dağlıq Qarabağdan olsun, halbuki Qarabağdan getmiş erməniləri Azərbaycanlar qovmuyor. Və Paşinyan da bunu özü etiraf edir. Bunlar sadece erməni milliyyəti tərəfindən qovulublar. Təbii ki, bu gülməlidir, gülünçdür bu məsələ. Cənab Brən, sözə son sualım var bu məsələ ilə bağlı. Bilirəm
eminim ki diğer nerede bizi dinleyir burada stüdyoda olanlar bilirsiniz Ermeniler Dağlık Qarabağ Ermenileri bizim ərazilərimizdən gedərkən bu insanlara sual verərkən niyə Azərbaycanı tərk edirsiniz deyirdilər ki çünki bizim rəhbərlərimiz bizim liderlərimiz bizə deyirdilər ki siz getməlisiniz buradan Qarabağ ərazisini tərk etməlisiniz. Yəni onlara deyilib. İndi isə bizim analist siyasi şurnalımız var burada cənab Çırağa və o da deyir ki, süni şəkildə onlar belə bir fakt yaratmaq istəyirdilər ki, onlar Azərbaycanı Azərbaycandan çıxarıblar, bu egzoddur. Yəni buradan qovulublar. Budur onlar. Yəni bunlar süni şəkildə yaradılmış şeylərdir. Bunlar real deyil axı. Bu manipulyasiyadır. Bəli, manipulyasiyadır. Amma bildiğiniz kimi bütün bunlar gülünçdür dediğiniz kimi ve üstelik de bu ittihamlar Beynəlxalq Cinayət Məhkəməsindəki bu ittihamlar təbii ki heçə uğrayacaq, uğursuzluğa düşər olacaq. Çünki Avropa səviyyəsindən belə Avropa İttifaqı da belə bildirib ki, bu biz Ermənistan Azərbaycanla sülh şəraitində məsələn həll edilməsini istəyirik və hər iki dövlət də yaxşı iradə göstərirlər. Yəni biri digərini yenidən ittiham etməyəcək axı. Yəni bu alovlandırmayacaq. Bu bir sadəcə bir teatrdır, bu bir kinodur, bu sirkdir, başqa bir şey deyil. Təşəkkür edirəm. On va continuer avec vous. Sizinle birazdan yine devam edecek aziz dostum. İndi isə mən sözü Azər buradaki qonaqlarıma vermek istəyirdim. Aydın müəllim sizin dinləmək istəyirik. Əslində burada süni şəkildə necə deyirlər o Azərbaycanda bir atalar sözü var. Quyruğu nəyin quyruğu göründü deyirlər. Bax burada göründü hər şey. O belə məşhur heyvanın quyruğu göründü üzr istəyirəm ifadəmə görə. Bunlar ona görə də belə o Fransa ekspertə o sualı verdi. Ona görə deyirdilər ki, yəni Qarabağı tərk edin, burada Azərbaycanlılar sizə qarşı qırğınlar törədəcək. Bütün bunlar süni şəkildə düşünülmüşdü. Öncədən ki, aha sonra məhkəmə, bilirdilər Azərbaycan məhkəmə prosesləri başlayacaq. Çünki bu qədər vəhşətin və onun nəticələrinin qarşısında niyə biz susqun dayanmalıydıq ki, dayanmadıq. Biz də süni bir şey fikirləşək, hə, tarixdən də uydurma erməni soyqırımı iddiaları, nifrət ruhunda və s. Hər şey uydurmadır bunların. Bu məsələ də uydurmadır. Nə üçün fiyaskoya uğramaq uğrayacaqlar, artı uğrayıblar. Aydın mənim sizin fikirlərinizi öyrənə. Çünki ardınca da Azərbaycan da eyni məzmunlu və faktlara əsaslanan prosesi başlayıb və ayın 22-si səhvlənirəmsə prosesə baxılacaq. Buyurun, söz sizdədir. Əslində Ermənistanın bugün başlattığı prosesin Ermənistan mövqeyindən bizim üçün qaranlıq heç bir tərəfi yoxdur. Hər şey aydındır, göz qabağındadır. Bəli. Ermənistan beynəlxalq məhkəmələrdə niyə əl çəkmir? Vətən müharibəsi 2020-ci ildə qutarandan az sonra Ermənistan beynəlxalq məhkəmələrinin qapısını döyür ta bu günə qədər. Bir faktı xatırladım ki, hətta 2023-cü ildə gedib o beynəlxalq məhkəməni bir nəfər keçmiş prokurorunu tapmışdılar. Yadınızdadırmı? O prokurorun adından o prokurorun adından bir saxta hesabat da yazmışdılar. O hesabatı götürüb Paşinyan da daxil bütün erməni məmurları dünyaya gəzdilər. Hər yerdə reklam eləməyə çalışdılar. Heç bir yerə yetmədi və sonda da bəlli oldu ki, əslində onu hazırlayan prokurorun özünün demək, əməllərində korrupsiya, rüşvət təkibləri var və haradasa o məsuliyyətə cəlb olundu. İkincisi, Azərbaycan daha obyektiv düşüncəli və obyektiv yanaşmaya malik olan beynəlxalq prokurorların dəstəyi ilə Ermənistanın hazırladığı o saxta hesabata qarşı çox tutarlı bir hesabat qoydu ortalığı və ondan da o məsələ yerişilib getdi. Bu gün aydın olan məsələ bundan ibarətdir ki, Ermənistan başlanmış olan sülh danışıqlarını gecikdirmək, vətən müharibəsindən sonra üçtərəfli razılaşmalarla öz üzərinə götürdüyü öhdəliklərin icrasından tam şəkildə yayınmaq, hansı ki bu məsələ bizim Xarici Nazirliyinin bəyanatında da qırmızı xəttinə keçir ki, öhdəliklərdən yayınmaq. Üçüncüsü, 30 ildə Qarabağda özlərinin törətdikləri insanlıq əleyhinə, təbiət əleyhinə, flora və fauna əleyhinə olan cinayətləri örtbasdır eləmək və dördüncüsü, Azərbaycanın başlatdığı və gələcəkdə davam elətdirəcəyi çox əsaslı məhkəmə proseslərinin təsirini güya öz aləmlərində neytrallaşdırmaq və azaltmaq üçün badımlara əl atırlar. Özdə həmişə onların sevimli mövzusu bu olub. İrqari seçkilik, Qarabağdakı ermənilərin güya ermənilərə genosid mühitinin yaradılması, Azərbaycanın onlar üçün öz-özünə məhv olub getmə şəraiti yaratması və s.
Mənim xatırladığım qədər Vətən müharibəsindən sonra ermənilər ən azı 3 dəfə beynəlxalq məhkəmədə bu məsələni qaldırıblar. Ki Azərbaycan Qarabağda ermənilər üçün genosid mühiti yaradır. Ermənilər oradan öz-özünə məhv olsunlar və siz tamamilə doğru qeyd elədiniz ki, Vətən müharibəsindən sonra antiterror tədbirlərindən sonra erməniləri ki Qarabağdan o cür mütəşəkkil qaydada çıxıb getməyə bir nəfər kimi sövq elədilər özləri. Təşkil elədilər, apardılar. Biz hələ o zaman deyirdik ki, bunun arxasında ermənilərin dayanan məkirli planının mahiyyəti budur ki, sonradan bununla bağlı Azərbaycana qarşı müxtəlif məhkəmə iddialara başlayacaqlar ki, siz erməniləri buradan çıxıb getməyə məcbur elədiniz, ermənilər üçün genosid şəraiti yaratmışdınız. Amma halbuki, hətta həmin günlərdə antiterror əməliyyatlarına qədər tamaşaçılarımız bilirlər, BMT-nin 2 dəfə ya 3 dəfə xüsusi missiyası gəldi. Orada vəziyyəti araşdırdı və rəsmi bir arayış verdilər ki, burada genosid əlamətləri yoxdur. Və yaxud da ki, 2021-ci ilin axırında, 2022-ci ilin axırında Beynəlxalq Məhkəmə ermənilərin məhz həmin iddia ilə qaldırdıqları demək, məhkəmə iddialarına demək olar ki, onları qane eləyən heç bir cavab vermədi və konkret rəy verildi ki, burada genosidə oxşar əlamətlər yoxdur. Bax, bugün Ermənistan, dediyim həmin o 4 şərt daxilində, yəni sülh danışıqlarını gecikdirmək, öhdəliklərin icrasından yayınmaq, özünün törətdiyi cinayətlərdən diqqəti yayındırmaq və Azərbaycanın başlatmış olduğu məhkəmə prosesini neytrallaşdırmaq üçün bu cür addımları əl atır. Bir misal da deyim ki, 2023-cü ilin yanvarında Azərbaycan, bilirsiniz ki, Beynəlxalq Məhkəməyə sonuncu təqdim elədiyi iş budur. Azərbaycanın vəhşi təbiətin məhv edilməsi, təbii mühitə ermənilərin müdaxiləsi nəticəsində floranın, faunanın məhv edilməsi ilə bağlı. Sahisiz hesabsız orada sənədlər var, faktlar var. Artıq bu il, bir ildən sonra, bir neçə gün bundan əvvəl o proses başlayıb. Və ermənilər bilir ki, bu prosesdə Azərbaycan nələr ortaya qoyacaq. Bizim çaylarımızın, meşələrimizin məhv olunması, təbii sərvətlərin talanması, faunanın, floranın məhv edilməsi, sərvətlərimizdən istifadə olunması, talan olunması ilə bağlı Azərbaycan dəhşətli faktlar qoyacaq ortalığa və Ermənistan bunun qabağından sadəcə olaraq çıxmaqda çox çətinləşəcək. Aydın müəllim, bunları... bu faktları və görən şəxslərdən biri, siz davam edərsiniz yenə, görən şəxslərdən biri Səid Xan, Amerika Birləşmiş Ştatlarının Yaxın Şərq Qlobal Araşdırmalar Universitetinin professoru bugün proqramımıza bağlanır. İcazə versiniz ona qonağımızı, fikirlərini öyrənək. Mr. Khan, thank you very much Khan, for your joining teşekkür ederim our program. Bizim verilişimize geldiğiniz so, için. So, I know very well you have seen bilirəm ki, the real, you know, siz, landscape in Azerbaijani land, which Azerbaycan were, you know, liberated from Armenian görmüşsünüz, yani Ermənistan işğalından azad edilmiş əraziləri öz gözlərinizlə görmüşsünüz. Bilirsiniz ki, 30 il müddətində erməni işğalı altında olub bu ərazilər. Və bugün bizim gördüyümüz odur ki, Ermənistan Azərbaycana qarşı Haqada Beynəlxalq Cinayət Məhkəməsində irqi ayrı seçkiliklə bağlı məsələ qaldırıb. Məhkəməyə müraciət edib, təkrar edirəm, irqi ayrı seçkiliklə qarşı. Təbii ki, sizin fikrinizi öyrənmək maraqlı olardı. Çünki Amerika Birləşmiş Ştatından neytral siz ekspertsiniz. Bu məsələ ilə bağlı siz nə düşünürsünüz? Bu məhkəmə prosesi ilə bağlı Azərbaycana qarşı bu qaldırılıb və fürsətdən istifadə edərək soruşmaq istərdim. Bu məsələnin yəni anlamı nədir bunun? Nüansları nədir? İlkçi ayrı seçkilik tətbiq edən ölkə, faşist siyasət həyata keçirən ölkə hansıdır? Azərbaycandır mı, Ermənistandır mı? Ermənistan Azərbaycan torpaqlarını işğal edərək darmadağın edi və sizin fikirlərinizi bilmək istərdim, Cənab Xan. Söz sizindir, buyurun. Təşəkkür edirəm məni dəvət etdiyiniz üçün. Sürpriz deyil ki, Ermənistan Beynəlxalq Cinayət Məhkəməsində Haqaya müraciət edib, məsələ qaldırıb orada. Çünki biz burada bənzər məsələlər Fələstin məsələsi ilə də bağlı qaldırılmışdır. Cənubi Afrika və digər ölkələr bu məsələni qaldırmış. Demişlər ki, İsraillər orada soyqırım törədir Qəzza bölməsində Fələstin əhalisi arasında. Amma maraqlı olan odur ki, burada ilk söhbətinə, din söhbətindən gedir. Çünki burada sadəcə insanlar burada hədəf alınırlar.
bunu kaldırmak lazımdı. Yani merkez burada, Cənubi Afrika bunu kaldırırdı. Amerika, Ermənistan'da ise burada ilk söhbətini ortaya atırlar. Böyle güclü bir məsələdir. Buna dikkat ayırmaq lazımdır ve baxmaq lazımdır ki, Ermənistan, Erməni diasporasının məqsədi artık bir neçə ildir, hətta 10 illərdir ki, çalışırlar ki, bu Türkiye'ye karşı bu genosid məsələsini, Osmanlı dövründə olan məsələləri, Birinci Dünya Müharibəsi zamanıki məsələləri genosid kimi tanıtmaq istəyirlər. Bu, Türkiye'ni gülandırmaq için çətin bir məsələdir. Çünkü tamamilə suveren, fərqli bir dövlətdir, Osmanlı İmperiyasından ayrıdır. Ona görə də burada 48-ci ilin genosid konvensiyasında qəbul etmişdir. Bunu retroaktiv olarak geriyə dönərək tətbiq etmək olar mı illər sonra? Bu başqa məsələdir. Amma yenə də bunu araşdırmaq lazımdır və beynəlxalq fikri almaq lazımdır. Cənab xan, bir sualım vardı. Bilirəm ki, siz bütün bu prosesdən xəbərdarsınız. İş Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğalı faktını xəbərdarsınız və həmçinin bu işğalın nəticələrini bilirsiniz. Siz bu Azərbaycanlıların işğaldan azad olmuş ərazilərdəki məzarlarını görmüşsünüz. Bu məzarlıqları görmüşsünüz. Nə hiss etdiniz orada? Bütün bu məzarları, başdaşlarını görəndə ki, vandalizmə uğrayıblar, dağıdılıblar erməni qüvvələri tərəfindən. Bunları gördükdə hansı hissləri keçirdiniz? Bu əsl İrqi ayrı seçkilik değil mi? Siz bu metodların öz gözlerinizle gördünüz. O metodlar ki, ermeni ordusu tarafından hayata geçirilip, tətbiq edilip ve başdaşlar darmadağın edilip. Bəli, haklısınız. Sağ olun bu sualı verdiğiniz için. Bu regionuna baş çektiğim için Şuşa ve diğer yerlere getdim ve bu dağıntıların səviyyəsini gördüm. Burada ermeniler tarafından, ermeni güvvələri tarafından aparılan görülen vəhşiliklərin mən öz gözlərimlə şahid oldum. Azərbaycan əhalisinə qarşı bunlar edilib. Mədəni baxımdan çox ərazilər darmadağın edilib, strukturlara zərər yetirilib. Bu Qarabağ daxilində, sərhədlər daxilində bunlar olmuş. Amma fikir ondan ibarətdir ki, Ermənistan indi ayrı seçkilik məsələsini ortaya atır Azərbaycanla bağlı. Bu təbii ki, bu iş o qədər də heç Beynəlxalq Cinayət Məhkəməsində iki səbəbə görə maraq onlara inandırmayacağı. Birincisi, çünkü onların öz barmaqları var bunda. Çünkü burada irqi ayrı seçkilikdən danışarken özlerinin etiklerine bakmalarını. İkinci səbəb isə çünkü çok təhlükəli bir presedent yarada bilər. Çünkü beynəlxalq ictimaiyyət və biraz tərəddüd edəcək bunu qəbul etməyə bilər. Çünkü her hansı bir qurum, insan bu irqi ayrı seçkilikle bağlı yeniden məhkəmə önüne çıxa bilər və bu presedent yarada bilər. Xüsusən də o ölkələr için ki, onlarda bu cür problemler var, digər başqa ölkələrə qarşı qəzəbləri varsa, ona görə də burada çox böyük nəzarət olmalıdır irqi ayrı seçkiliklə bağlı. Ona görə də inanmıram ki, bu qaldırılan məsələ uğur qazanacaq haqqada. Təşəkkür edirəm, sizinlə davam edəcəyik cənab birazdan və suallarımızı sizə verəcəyik. Xahiş edirəm, biraz gözləyəsiniz. Aydın mənim, bak görürsünüz, xarici ekspertlər də nə deyirlər. Siz də yekunlaşdırın. Üzeyir Məlimə də söz verməli fikirlərizi. Biz də tamamilə şərikik ki, bizim beynəlxalq ekspertində dediyi kimi, ermənilərin xüsusilə irqi ayrı seçkilik iddiamı ilə başlatdıqları beynəlxalq məhkəmə proseslərinin heç bir perspektivi yoxdur. O müəyyən faktları gətirdi. Bir neçəsini də mən qısaca deyim, bununla da yekunlaşdırım. Birinci, bu dünyada yaxşı bilirlər ki, bu iddia ilə o dövlət çıxış eləyir ki, bu dövlətin özünün 30 il bundan əvvəl Azərbaycana qarşı ərazi iddiaları məhz o iksili şuarın üstündə başlamışdı ki, bizimkilər Azərbaycanlılarla bir yerdə yaşaya bilməz. Özü də elə bir ölkə haqqında deyilir. Türksüz Ermənistan. Bəli. İkincisi, Ermənistandan nə qədər 250-300 minə qədər Azərbaycanlını məhz o iksi ideologiyanın nəzəriyyənin üstündə Ermənistandan qovdular. Qərb Azərbaycanlıları. Fransızı qoşun. Bəli. Üçüncüsü, ondan ibarətdir ki, bunlar Azərbaycanda, Bakının özündə bugün nə qədər erməni, milliyyətcə erməni yaşadığıdır, sanki dünyadan gizlətməyə çalışırlar. Halbuki bunu bütün dünya bilir. Nəhayət, dördüncü ondan ibarətdir ki, bunlar
Xocalıda, bizim digər faciə törədilmiş yerlərimizdə məhz o irqçilik şüarlarını, çağırışlarının üzərində nə qədər vəhşiliklərə yol verdiklərini sanki fərqinə varmırlar. Halbuki bunları bütün dünya bilir ki, Xocalıda o dinc insanları, qocaları, qadınları, uşaqları məhz o irqçilik şüarlarının altında məhv eləməyə çalışdılar və məhv elədilər. Bütün bunların qabağında əlbəttə onların qaldırdığı bu iddiaların heç bir perspektivi ola bilməz, çünki dünyanın gözünün qabağında baş verir. Nəhayət Azərbaycanın qaldıracağı əks iddialar, onların Qarabağın ərazisində, Ermənistan ərazisində məhv elədikləri Azərbaycanın mədəniyyət, tarix abidələrinin siyahısını elə beynəlxalq məhkəmələrə təqdim eləsək, onlar Biden görəcəklər ki, siyahı öz tərəfində. İqtisiliyi aparan kimdir? Həmin hakimləri mən ümumiyyətlə təklif edərdim ki, bizim nümayəndə heyətimiz qaldırsın o məhkəmədəki. Sizə heç bir şey demirik. Sadəcə olaraq, gəlin bizimlə, gedək baxa Ağdama, gedək baxa Füzuliyə, gedək baxa Şuşaya, Kəlbəcərə, Azərbaycanlıların qəbirlərini göstərək, bəli, irqi ayrıseçkilik, vandalizm necə olur, öz gözünüzlə görəcəksiniz. Bəli, siz yox, vous allez voir, je voudrais bien proposer au cours, vous savez, Haga, Alaye, məhkəmədə təklif etmək lazım onlara ki, Azərbaycan işğal edilmiş ərazilərə gəlsinlər, öz gözlərinlə görsünlər, əsl irqdis ayrı seçkilik nədir, əsl ayrı seçkilik nədir, onun nəticələri nədir, burada nələr həyata keçirilir, bunu təklif edirəm. Fransızcası geçsin, eşitsinlər. Vous allez voir les réels, vous savez, landscape, vous allez voir tous les faits là-bas, comment cet état barbare, l'Arménie, a détruit nos cimetières là-bas, nos tombées là-bas. Vous savez, ils ont cherché les dents d'or, comment on peut dire, dans les gens qui ont été morts à l'époque. Pourquoi ça? C'est pour ça qu'ils sont les Azerbaïdjanais. Vous allez voir les réels faits, les politiciens aussi. You will see the real fact if you came to Azerbaijani land. This land were under occupation of Armenia and they have destroyed all Azerbaijani cemeteries and you know, you will see all facts about the racial discrimination. I would like to propose you to come to Azerbaijan, their courts. Yani, dediklərimi İngilizcə, Fransızca dedim ki, gəlsinlər, öz gözləriylə görsünlər, öz erməlim. İndi biz görürük ki, dünya sözün əsl mənasında qan çanağını xatırladır. Və bütün bu oyunları quranlar da kimlərdir? Göz qabağındadır. Şimalda, cənubda, böyük ölkələrin, okyanın o tayında, yəni etdikləri göz qabağındadır və bu barbar Ermənistan deyilən ölkə yenə də bizim bölgəmizi həmin o qan çanağına çevirmək istəyir. Necə çevirmək istəyir? Zəngəzur koridoru ətrafında baş verən oyunlar, çirkin oyunlar və biz öncədən nə deyirdik? Siz buranı görürsünüz dünyada hansı rəqabət gedir, bir-birlərini az qala parçalasınlar, atom bombası atsınlar. Ermənistan buna qulaq asmırdı, Üzeyir müəllim. Real mənzərəni siz də bir izah edin və mən düşünürəm ki, Ermənistanda da baxırlar bizim proqramlarımıza. Heç olmasa öz efirlərindən, öz mətbuatlarından eşitmədiklərini Azərbaycan televiziyasının efirindən eşitsinlər. Çünki biz burada yalnız həqiqətləri danışırıq. Üzeyir müəllim, buyurun. Çox gözəl buyurursunuz. Bəli, SSRİ fiyaskoya uğrayandan sonra siz baxdınız hadisələrə. Pribaltika ölkələri əslində bu süqutdan sonra, SSRİ süqutundan sonra ən az itki ilə çıxan ölkələr oldu. Niyə? Çünki onlar bir-birinə qarşı xatırlayırsa, ərazi iddiaları ilə çıxış eləmədilər. Həmin o üç Pribaltika ölkəsi. Amma baxın, görün, Cənubi Qafqaz ölkələri özəlliklə də bu proseslərin episentrində Ermənistan durdu və Ermənistan SSRİ süquta hətta uğramamış belə. Qonşulara qarşı ərazi iddiası ilə çıxış eləməyə başladı. Və bax, bu ərazi ambisiyası ilə çıxış eləməyi, Ermənistanı çıxış eləməyi əslində Cənubi Qafqaz ölkələrini və Cənubi Qafqaz üzərində Ermənistan piris qüvvələr ki, var ki, o siyasi maraqlar gülən dövlətlər bu ərazidə öz məqsədlərini realizə eləmək üçün sanki mümbit bir şərait tapmağa başladılar. Və çox əfsuslar olsun ki, bugünləri baxmayaraq ki, müharibə bitib, ancaq həm informasiya cəhbəsində, həm diplomatik müstəvidə müharibə bitmiş kimi görsənmir məhz Ermənistanın müstəqil suveren olmaması üzərindən. Çünki, baxın, Ermənistan bugün də fərqində deyil ki, o alətdir, o bir layihə kimi özünü göstərir. Çünki əgər o müstəqil olsaydı, Azərbaycan tərəfindən, Türkiyə tərəfindən ona təklif olunan barış, sülh əlin, əməkdaşlıq əlin tutmuş olardı. Və əslində, baxın, biz Cənubi Qafqaz ölkələrinin münasibətlərinin bir tarixini ekskurs eləsək görərik ki, məsələn, Qafqaz SSM-i var, tutalım ki, hansı ki Qafqaz evinin ilk rişələri, bax, o təkilat şəkilində formalaşmışdı. Üzeyir müəllim, bax, bugündən danışırıq. Bəli. Tarixi çox gözəl bilirsiniz, bilirəm və bunu da geniş izah edə bilərsiniz, amma təəssüf ki, vaxtınız çox azdır. Mən istəyirəm ki, siz
erməni millətinə. Buradan deyəsiniz, bizim efirlərdən. Çünki onları hər gün aldadırlar. Mənim. Necə ki, Qarabağ ermənilərini aldadırdılar. Onlar real mənzərəni bugün Ermənistanda görürlər. Evet. Nə deyirlər onlara? Siz dönməsiniz. Türkdən dönməsiniz. Budur diskriminasiya. Elə deyil, belə demirlər Sufad. Belə deyirlər. Belə deyirlər. İndi siz onlara bax üzüzü tutun deyin. Bu onların dövləti, sığındıqları güya ölkə olan əslində Ermənistan deyilən o dövlətçi. Tarixi Azərbaycan torpaqlarında bəli, bəli. O dövlətçilik oyun oynayır. Bəli. O oyunun mahiyyəti nədir? Böyük ölkələri Qafqaza gətirmək, burada yeri gəlmişcə İran da suskunluq göstərdi, Gürcüstan da suskunluq göstərdi. Bizim onlara da iradımız var. Bu gün Ermənistan bu oyunu oynayır. Bu oyunun çirkin oyunun mahiyyəti nədir? Və Qafqazlarda dünyada gedən bu rəqabət, ciddi qan qadanın içərisindəki bu rəqabət mühitini buraya gətirmək istəyir. Bunun məqsədi nədir? Qoy erməni milləti deyilsin. Əslində Ermənistan bunu başa düşməlidir ki, bütövlükdə bölgədə digər dövlətlər üçün bir alətdir. Xatırlayırsınızsa, ingilis jurnalist var, Devalın kitabı var, məşhur Qarabağ hadisələri ilə bağlı kitabda. Orada açıq şəkildə belə bir fikir irəli sürülür ki, Ermənistan bütövlükdə deməli, Avropa, Xristiyan Avropası üçün bu bölgədə, bu ərazidə bir sonuncu sivilizasiya qalxanı kimi sanki təsvir olunur ki, həmin ərazi üzərində, yəni Ermənistan üzərindən Turan dövlətinin yaranması, ümumiyyətlə Türk dövlətlərinin əməkdaşlığı, yaxınlaşmasının qarşısını almaq üçün sonuncu qala kimi təsvir olunur. Və Ermənistan bu missiyanı həm də yerinə yetirir. Həmin dövlətlərin əlində bu missiya rolunda da çıxış edir. Ancaq unudur ki, Ermənistanın əslində milli maraqları olmalıdır, milli dövlət maraqları olmalıdır. O dövlət maraqları isə region dövlətləri ilə əməkdaşlıqdan keçməlidir və region dövlətləri ilə barış və sülh şəraitində yaşamaqdan keçməlidir. Əslində Azərbaycanın ölkə rəhbəri, deməli, Gürcüstana səfəri zamanı Qafqaz evi ideyasını irəli sürdü. Bax, bu ideya nə deməkdir? Əslində bu ideya həm də o anlama gəlirdi ki, bölgədəki problemlər bölgə dövlətlərinin iştirakı ilə həll olunsun və bölgə dövlətləri digər dövlətlərin əlində bir alətə çevrilməsin. Bu baxımdan əslində Ermənistana bir mesaj ötürüldü ki, nəhayət özünü tanımalısan, başa düşməlisən ki, sən bir alət kimi istifadə olunursan. Ancaq biz, bax, bu son geosiyasi proseslər onu göstərir ki, bəli, yeni qlobal müstəvidə bir yeni konfiqurasiya formalaşmaq üzrədir və bu konfiqurasiyada çalışırlar ki, proksilər vasitəsilə proksi dövlətlər ordusu yaradırlar sanki. Müxtəlif böyük dövlətlər sanki proksilər vasitəsilə öz geosiyasi maraqlarını həyata keçirirlər. Ermənistan bax bu gün həmin dövlətlərin əlində bir proksi missiyası yerinə yetirir və Ermənistan bunu başa düşməlidir. Ayılmalıdır ki, bu missiya onu yenə də 100 il geriyə aparacaq, nəinki qabağa. Və bu gün Ermənistanın irqi ayrı-seçicilikdən, milli etnik ayrı-seçicilikdən danışmaq haqqı olan sonuncu dövlətdir. Çünki Skhekuryan ideologiyası var da Ermənistanda, bilirsiz ki, tarixi məsələn ideologiyada o türk nifrət əsasında formalaşır Ermənistan, erməni irqi, ari irqdir, tanrısal bir irq səviyyəsindən gətirirlər və türkə düşmənçilik fonunda təbliğ olunur və bugün həmin ideologiyanın özünü qoyan faşist Necdənin heykəli Ermənistanda var. Eyni zamanda bayaq adını çəkdiyim Devalın həm məlum kitabında Ermənistanın sabiq prezidentinin müsahibəsi var. Açıq şəkildə orada bildirilir ki, biz azərbaycanlılarla birlikdə yaşaya bilmərik. Belə bir ideologiya, bu irqi ayrı-seçiciliyi bunlar əslində təbliğ edirlər. Onlar bircə yaşamaq mümkün olmadığını onlar təbliğ edirlər və Azərbaycan isə əməkdaşlıq, barış təkfili. Baxın görün, Azərbaycan televiziyası və digər telekanalların müsahibələri var. Azərbaycanın Qarabağ iqtisadi rayonundan köçən ermənilərlə bağlı olar. Açıq şəkildə etiraf elə bizi heç kim burdan qovmur, biz sadəcə özümüz getmək istəyirik. Və belə görsən də ki, yəni bu hadisələrdə həm də orada 3-cü, 4-cü qüvvələr var ki, tamam düz vurğulayırsınız, bayaq vurğuladınız ki, onlar Azərbaycanı sanki gələcək bax bu tipli məhkəmələr üçün fakt qarşısında qoymaq istəyirlər ki, güya Qarabağ iqtisadi rayonunda ermənilər oradan sıxışdırılıb çıxarılıb və Azərbaycan güya orada etnik təmizləmə həyata keçib. Amma tamam, deməli, bayaq hörmətli həmkarımız da düzgün vurğuladı ki, BMT səviyyəsində hətta təsdiq olundu ki, Azərbaycan orada heç bir etnik ayrı-seçiciliyə yol verməyib, heç bir zorakılığa yol verilməyib və hətta xatırlayırsınız o vaxt deməli, Ermənistan baş naziri Paşinyan özü müsahibəsində də var idi ki, orada deməli, Qarabağ iqtisadi rayonunda heç bir erməni zorakılığa məruz qalmayıb. Bunu Ermənistan baş naziri özü də etiraf etmişdi. Bəli, Üzeyir müəllim, təşəkkür edirəm sizə. İndi mən istərdim ki, Müsyö Brown bu mantanda. Siz məni? Bəli, bəli. Müsyö Brown, bu səbəb olduğunu vayonu kesmək bilirsiniz, bu gün nələrin şahidi olduq. İsraillə, İran arasında, Ukraynayla, Rusiya arasında olanlar və böyük dövlətlərin iştirakı, onların rolu və s. Bugün bu vəziyyəti
Ağır bir vəziyyəti gördüyümüz zaman və belə deyək, Ermənistan dövləti, dinarası Ermənistan dövləti bu böyük gücləri bizim regiona çağırırlar və burada rəqabət mi gedir, geosiyasi rəqabət mi üçün, digər məsələlər üçün və dövlətlər, bu böyük dövlətləri bu regiona dəvət edirlər. Zəngəzur dəhlizi və digər məsələlər üçün. Çox qısaca xahiş edirəm, çünki az vaxtımız var. Nə düşünürsünüz? Sizcə Ermənistan dövlətinin bu mövqeyi normaldır mı? Mənə görə anormaldır. Sizcə anormal olduğunu düşünürsünüz mü? Opinion. Eyni fikirdəsiniz mi mənimlə? Bilirsiniz, Elnar bəy, tarixə baxdığımız zaman Ermənistan hər zaman bir kartdan istifadə edib və böyük güclərin qarşısında bu kartı hər zaman istifadə etməyə ən azından çalışıb. Məsələn, Qafqaz regionunda, xüsusən də Ermənistan, üç böyük imperiyanın, Fars, Rus və Osmanlı imperiyasının ortasında ilişib qalıb və hər zamanda birini digərinə qarşı istifadə etməyə çalışıb və hər zaman fürsətdən istifadə etməyə çalışıb özünə görə. Hər zamanda pis hesablar aparıb, onu demək lazımdır. Çünki bir qoyun olduğunuz zaman, siz şirlərlə ya da qurtlarla oynamamalısınız, beş-başa düşürsünüz. Buna görə də onun xeyrinə olmayacaq, amma ən önəmlisi olan odur ki, bu işdə Azərbaycan hər zaman haqlı mövqedədir, doğru yoldadır və BMT-nin Təhlükəsizlik Şurası dəfələrlə göstərib ki, Azərbaycan haqlıdır və beləcə sadəcə bu məsələ önəmlidir. Qalanı sadəcə agitasiyadan başqa bir şey deyil. Çox sağ olun, əziz dostum. İştirak etdiniz, gəldiniz bizim verilişə. Sağ olun, görüşərik. Sağ olun, sağ olun. Yaxşı ifadə işlətdi. Ermənistan sağa, sola, şimala, cənuba hər tərəfə gedir və bir söz dedir, bir qoyun və şir misalı da yəni. Fuad bəyim, siz nə deyərdiniz? İndi bu Ermənistandır, amma burada gedən çirkin oyunları biz görürük. Və Ermənistanı kim bu məsələlərə təhrik edir? Hər şey göz qabağındadır. Bunun üçün belə dərin təhlil ağla da o qədər ehtiyac yoxdur. O qədər çılpaq və sadə formada gedir. Amma biz bizim üzərimizə nə düşür? Çünki burada böyük rəqabətlər var. Sizcə biz öz dövlətimizə bundan sonra millət olaraq, çünki bu Ermənistan deyilən ölkə artıq bitib, yəni bunların mahiyyətsizliyi ortalıqdadır. Yəni bunu tam mənası ilə hər kəs görür. Biz millət olaraq dövlətimizi bu ağır geosiyasi proseslərin getdiyi mühitdə necə müdafiə etməliyik? Daha doğrusu bu işi necə etməliyik ki, bu qədər gedən axınlarda biz mənfi təsirlərə məruz qalmayaq? Bu Azərbaycan torpaqlarının işğaldan azad edilməsinin əsasında iki faktor durur. Birincisi, ölkə başçısına yer etdiyi... Fuad müəllim, cəmi 5 dəqiqəmiz var, lütfən o biri ölkə başçısının yer etdiyi dərin, uzunmüddətli xarici siyasət strategiyası və strateji düşüncə. İkincisi, milli həmrəylik və milli birlik. Yəni, xalqımız bu məsələdə ölkə başçısının ən çətin zamanlarda yanında oldu. Və biz də ona görə ən çətin sınaqlardan bir yerdə çıxa bildik. Və gələcək üçün görünən odur ki, turbulentliyi artır. Və Azərbaycan artıq özünün yeni dövlət kimi, 30 il bir dövlət üçün yenidir. Biz görürük ki, Ermənistanın timsalında 30 ildən ola bir nəticə çıxartmıyorlar. Amma Azərbaycan bu müddət ərzində özünün bir xarici siyasət konsepsiyasında, bir xarici siyasət görüşünü və vizyonunu işlədi. Və bu, bizi bölgədə sabitlik adasına çevrilməyimizə imkan verdi. Bu, indi bizim yanaşmamız odur ki, biz bölgəni, Cənubi Qafqazı sabitlik adasına çevirməyə çalışdı. Və bunun üçün ilk bizim mesajımız qonşularımıza odur ki, xüsusilə Ermənistana, suverenliyinizi paylamayın. Yəni, Ermənistan özünün suverenliyini sağa, sola hamıya paylayır və nəticədə özünü çevirib eləyib geosiyasi mina. Özünün bu ölkənin ərazisində baxırsan, bu bir salata çevirib ölkəsini, təhlükəsiz. Həm Rusiya ilə bu KTMT-nin üzvü kimi, həm qərbi buraxıb, həm İranı, həm bilmirsən, bir gün bu ziddiyyətlər partlayacaq. Azərbaycanın narahatlığı isə budur. Və ona görə də, biz görürük ki, Ermənistan bizim çağırışlarımızda nəticə çıxarmadı. Ona görə də biz daha da bir yerdə olmalıyıq
və bu məsələdə ölkə başçısının siyasətinin yanında olun. Millət olaraq, bəli. Bəli. Burada həm də məncə, yəni Gürcüstan da bu məsələdə gedən bu çirkli oyunu görməlidir. Bəli, mütləq. Bəli, təkcə Gürcüstan deyil, digərləri də. Mr. Khan, do you hear me? Thank you again. So we have very small time, please. Çox az vaxtımız var. Xahiş edərdim ki, kısaca cavab verəsiniz. Öz dilinizdən eşitmək istəyirik. Sizin bu büyük güclərin çirkli rolundan danışmak istəyirəm, hərəkətlərindən bizim regionda. Bugün biz Rusiya, Amerika Birleşmiş Ştatları, Rusiya, Fransa, İran, İsrail və digərlərinin arasındakı problemləri biz görürük. İndi də Ermənistan adlı dövlət durub bu güclü, yəni belə deyək, çirkli oyunları aparan bu gücləri bizim regiona dəvət edir. Bu haqda sizin mövqeyiniz nədən ibarətdir? Təəssüflər olsun ki, çox çirkin, eybəcər hərəkətlər edir Ermənistan dövləti bizim regionda və siz bu Ermənistan adlı dövlətin rəhbərliyinə nə tövsiyə vermək istərdiniz? Deməzdim ki, bunlar yeni taktikalardır, çünki 19-cu əsrdə də, 20-ci əsrdə də, hətta bu 21-ci əsrdə də, yəni biz bunun şahidiyyəm, deyib və çalışırlar ki, müdaxilə etsinlər, lobbidən istifadə edirlər və digər gücləri dəvət etməyə çağırırlar ki, proksi müharibələr aparsın. Heç vaxtda, çox vaxtda uğurlu olmur. Məsələn, Ukraynada böyük bir misaldır. Burada biz nəyi gördük ki, Amerika Birləşmiş Ştatları ritorikaya baxmayaraq və Kiyevi göyə dəstəklədiyinə baxmayaraq və bunu nə göstərir? Göstərir ki, burada çox onlara qarşı o qədər də arxasında çox da dayanmır və eyni şeyi biz Avropa dövlətlərində də görürük. Çünki istəmirlər də gücləri yoxdur. Çünki Amerika bir daxilə Sodomana dəstək verə bilməzlər. Bənzər şəkildə Ermənistan mənim fikrimcə eyni şey yaşayacaqdır burada. Rusiya özü öz mövqeyini dəyişmişdir Ermənistanla bağlı. Ona görə də Ermənistan izolə olmuş bir vəziyyətə düşməkdədir. Ona görə də tövsiyə edərdim Erməni liderliyinə. Bunları tövsiyə edərdim ki, bəlkə də bu cür taktikalardan uzaqlaşın və diplomatik həll yollarını çalışın, əldə edin qonşularınızla, Azərbaycanla və bu daha məntiqlidir və strateji ola bilər sizin üçün regionda. Təşəkkür edirəm, cənab Xan, iştirakınız üçün. Sağ olun ki, bizim proqramımıza gəldiniz və tamamilə əminəm ki, gələn dəfə sizinlə daha çox vaxtımız olacaq müzakirələr aparmaq üçün. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Səid Xan, Amerika Birləşmiş Ştatlarından, əziz tamaşaçılar, qonağımız oldu. Xatırladım ki, o, Birləşmiş Ştatların Yaxın Şərq Qlobal Araşdırmaları Universitetinin professorudur. Aydın müəllim, cəmi 3 dəqiqəmiz var. Rejissor xatırlatsın vaxtı. 1 dəqiqə sizin, 1 dəqiqə Üzeyir müəllim. Buyurun. Məlum qüvvələr Qafqazda yeni müharibə ocağı yaratmaq istəyirlər. Hansını ki, Azərbaycan çox böyük əziyyətlər və resurslar bahasına söndürdü və sülhün ərəfəsində gətirib çıxardı. Bu vəziyyətdə Gürcüstan susur, böyük səhifə yol verir. İran susur, böyük səhifə yol verir. Və kim qalır ortada? Qalır Azərbaycanın səyləri, Azərbaycan-Türkiyə qardaşlıq faktoru və müəyyən qədər də Rusiyanın qərbin buradakı planlarına qarşı atdığı addımlar. Və bu üç saydığım qüvvənin içərisində ən həll edici faktor Azərbaycandır və Azərbaycan-Türkiyə qardaşlığıdır. Azərbaycan isə gücü ölkənin daxilində xalqın əmrəliyi və Azərbaycan xalqının lideri ilə, prezidenti ilə həmrəliyi. Bu, Ermənistan kimi bölgəni qana boyamaq, qana bulamaq istəyən bir qüvvənin qabağında hələlik bizim ən təminatlı və ən güclü qüvvələrimizdir. Bəli, buyurun, Üzeyir müəllim. Mən deyirəm ki, burada həm regional təhlükəsizlik, həm ölkə daxilində əsas faktor ondan ibarətdir ki, birinci növbədə çalışmalıdır ki, regionda dövlətlər arasında, münaqişəli dövlətlər arasında münasibətlər, münaqişələr, əməkdaşlıq münasibətlərinə çevrilsin və bölgədə sülh, barış əldə olunsun deyə bunlar bir-birinə qarşı, dövlətlər bir-birinə qarşı ambisiyalardan əl çəkməlidirlər, köhnə narrativlərdən uzaqlaşmalıdırlar.
və artıq onlar əməkdaşlıq yolunu seçməlidirlər. Bunların bütün üç dövlətin üçün də taleyi, gələcək taleyi hesab edilən bundan asılı olacaq. Ölkəmizə gəldikdə hesab edilən ki, dəmir yumruğun bizim ölkəmliyinin daim davamlı olmağını təmin eləməli, ölkədə sosial-siyasi sabitliyi qoruyub saxlamalıyıq və həmrəyliyi gücləndirməliyik ki, eyni zamanda Azərbaycan bir sosial dövlət olaraq, örnək dövlət olaraq digər dövlətlərə də bir nümunə ola bilər və qlobal çağırışlara necə ki Azərbaycan cavab verir, biz çox istərdik ki, könül istərdik ki, Ermənistan da analoji addımlar atsın və köhnə narrativlərdən xilas olsun, köhnə animiyalardan xilas olsun. Bəli, amma çətin xilas olsun Üzeyir müəllim. Üzeyir Şəfiyev siyasi şərhçi, Aydın Quliyev siyasi şərhçi, həmçinin Fuad Çırağov Cənubi Qafqaz Tədqiqatları Mərkəzinin direktor müavini siyasi icmalçımız proqramımızın qonaqları oldular. Çox sağ olun, minnətdarıq. Hər birinizə, iştirakınıza və mülahizələrinizə görə xaricdən qoşulan qonaqlara da bir daha təşəkkür edirik. Thank you very much for your participating, dear friends in our program. Əziz tamaşaçılar, əslində hər şeyi burada açıq-aşkar danışdıq. Gedən proseslərin çılpaqlığı ilə nədən ibarət olduğunu izah etdi bizim hörmətli yerli və xarici ekspertlərimiz. Amma real mənzərədən çıxan nəticə nədən ibarətdir? Bəli, çox ciddi şəkildə çirkli oyunlar, sövdələşmələr, müəyyən mənada görüntü yaratmaq üçün ziddiyyətlər teatrları, səhnəcikləri də hətta oynanılmaqdadır. Bu məsələlərdə də bilirsiniz, Ermənistan tarix boyu, ki, yəni tarix boyu dediyimiz erməniliyi nəzərdə tuturuq, son 100 ildə, 18-ci ildə süni şəkildə torpaqlarımıza yazılmış bir dövlətdir. Amma ermənilik həmişə bu oyunları, çirkli oyunları, oynamağı bacarıb bunu etiraf etməli. Çünki mahiyyətlərində, ideologiyalarının mahiyyətində bu dayanır. Bizim üzərimizə düşən vəzifə nədir? Artıq biz o böyük vəzifəni yerinə yetirmişik. Qarşıda çox ciddi hədəflərimiz var. Bu, hər mənada başa düşülən hədəflərdir. Millətimizin artıq şahlanış devri başlanıb. Ona görə də dünyada bunu görən o dırnaqarası qüvvələr gedən bu prosesə mani olmaq üçün hər şey edəcəklər və edirlər də. Prezidentimiz nə demişdi? Çox layları biz tərf etmişik. Qarşımızda duran vəzifə isə ondan ibarətdir ki, bir yolumuz var, özümüzə sımsıxı sarılmaq, dövlətimizə sımsıxı sarılmaq və həmişə dediyimiz kimi bizim iki müttəfiqimiz var, Türkiyə və ordumuz. Ona görə də hər kəs də bu bölgədə oyun oynamaq istəyənlər də onu başa düşsünlər ki, bu millət tarix yaradıb və bununla mütləq və mütləq barışacaqsınız ki, artıq bunun işarələrini də, işarətlərini də görürük. Sağ olun, gəlin görüşərək.